Bu oğlanın başına 1 milyon ermeniler pul koyacak, ama ben demişim. Bunu gelen gününden değilim ki. Hatta sanki deseler ki DG'nin Maxi'nin başına 1 milyon koy ve hem ne oğlan bu mənim. Zəncirləri qıraraq, zülmətləri yararaq, xalqı işıqlı bir sabaha apardılar. Ölümləri ilə ölməzlik kazandılar. Onlar xalqın qürur və ləyaqətini qorudu. Millətini zəfərdən zəfərə apardı, canı və qanı bahasına. Bu oğlanın başına ermənilər 1 milyon qoyacaq deyərək, döyüşə yollanan iqid qəhrəmanlarımızdan biri də xüsusi təyinatlı hərbçi Məmmədov Elvin Tərlanoğludur. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən vətən müharibəsində vətənpərvərlik və rəşadəti ilə şəhidlik zirvəsinə yüksələn Elvin Məmmədov 12 dekabr 1992-ci ildə Biləsuvar rayonunun Xırmandalı kəndində anadan olub. O, 2011-ci ildə səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Biləsuvar rayon şöbəsindən həqiqi hərbi xidmətə gedib. 2012-ci il tarixdə həqiqi hərbi xidmətini başa vuraraq ordu sıralarından təxris olunub. Lakin qəlbindəki vətən sevgisi və orduya məhəbbəti Elvini yenidən orduya qayıtmağa məcbur edib. 2013-cü il tarixindən Elvin Daxili İşlər Nazirliyinin Daxili Qoşunlar Qərargahının en sayılı hərbi hissəsində xüsusi təyinatlı dəstədə müddətdən artıq xidmət hərbi qulluqçu kimi şərəfli yola çıxaraq xidmətə başlayıb. Həyat yoldaşı Nərmin Məmmədova qəhrəman şəhidimizin ömür yolundan danışarkən deyib ki, Elvin Məmmədov qısa zaman ərzində xidmət etdiyi hərbi hissədə yoldaşları arasında böyük hörmət qazanıb. Elvin hərbçi yoldaşlarının dəyərli qardaşı idi. O təkcə hərbçi yoldaşlarının deyil, cəsarəti və aktivliyi ilə seçilərək komandirlərinin də diqqətini özünə cəlb etməyi bacarmışdı. Elvinin hərbi nizamnamənin tələblərini vaxtında və dəqiq yerinə yetirdiyini, yorulmadan çalışdığını görən hərbi hissə rəhbərliyi onu müxtəlif vaxtlarda təltif etmişdi. Vətəninə, ailəsinə sadiq bir insan idi. Söhbətinin əvvəli də, sonu da vətənlə başlayıb, vətənlə bitirdi. Həmişə qürurlanırdı ki, Azərbaycan Respublikasının milli qəhrəmanı Mübariz İbrahimovun həm yerlisidir. Qarabağda müharibənin başlamasını da böyük səbirsizliklə gözləyirdi. Elvin, müharibə başlayan kimi torpaqlarımızın mənfur düşməndən təmizlənməsi üçün bütün qəlbi ilə döyüşə yollanan oğullardandır. Silahdaşları Elvinin 100-ə yaxın erməni əskərini məhv etdiyini bildirib. O, Füzuli rayonunun Böyük Mərcanlı, Nüzgar kəndləri, Cəbrayıl rayonunun Qaraxanbəyli, Qərvənd, Horadiz və Yuxarı Əbdürrəhmanlı kəndlərində gedən döyüşlərdə torpaqlarımızın düşməndən təmizlənməsində böyük şücaət göstərərək qəhrəmancasına şəhid oldu. Elvin böyük izdihamın çiynində Biləsuvar rayon Xırmandalı kəndində dəfn olundu. Şəhidin həyat yoldaşı deyir ki, Elvin Məmmədov son vəsiyyətini qardaşına edib. Son döyüşə girməzdən əvvəl gözünün ağı qarası 5 yaşlı sevincini qardaşına əmanət edib. Mən Məmmədov, Elvinin qızıyam. Atamla fəxr edirəm. Ən ağırı odur ki, atasının yoxluğunu qızımıza izah edə bilmirəm. 5 yaşı var, hələ ölümün nə demək olduğunu dərk etmir. Deyə bilmirəm ki, atam bir daha geri qayıtmayacaq, saçına sığal çəkə bilməyəcək. Bir neçə gün əvvəl Elvinin doğum günü idi, toy diskinə baxırdıq. Qızım nənəsinə dedi ki, gəl televizoru qırıb, atamı oradan götürək. Elvinin anasına çox bağlı bir övlad olduğunu deyən həyat yoldaşı şəhid haqqında təsirli bir xatirəsini də bölüşdü. Evdə hamımız namaz qılırıq. Elvin sübh namazında heç vaxt anasını səsləyib çağırmırdı. Gedib anasının ayaqlarından öpürdü ki, hiss edib oyansın. Belə bir oğul idi Elvin.